Salam əziz tamaşaçılar, mən Zeynep Ömer ve mənim videomu hoş gelmişsiniz. Bugün biz bu prosesde, mən sizə 9 seviyyədə Eril nə qədər güclüdür, necə oynayır onu göstereceğim. Ve onu deyim ki, məndə Eril'in kostümü var, bunu 15 gün oyuna yeni başlayanda 15 gün ücretsiz verəndə bu kostümü də vermişdilər. 79 elmas değerinde de maskot Eril kostümü. Səviyyəsi 9'dur. Gördüğünüz gibi iki aksesuar da, iki yıldız gücü de var. Biz burada birinci tek hesablaşmaya girerek, tek hesablaşmada görevimiz de var. Bu görevi etsək, Brawl Pass bitecek, sonra bonus bir kutu biriktirmeye başlayacağız. Ve onu deyim ki, mən heç Brawl Pass almamışam oyuna girenden. Baxın, deseniz ki, məsəl üçün, Eve hardan geldi? Eve de var. Eve, inanmayacaksınız, ama Eve'in sezonda, keçen sezonda efsane formunda kutudan çıkmıştı, mega kutudan, özellikle mega kutu gelmişti. Baxın, heç efsanevi, efsanevi neymiş, Brawl Pass almamışam. Kilitli de özellikle tərəf. Bəli, biz başlayaq. Mən burada ikinci aksesuarı götürürüm ve yıldız gücü de elə ikinci yıldız gücü. Yaxşıdır. Eril yaxından çox güclü vurur. İki vuruşda bir kutunu məhv etdi. Və onu deyim ki, oyuna yeni başlayanda ücretsiz karakter 15 gün ərzində ücretsiz karakter, yıldız gücü, hələ şeyleri hələ də Supercell verir, hələ də onlar qüvvədədir. Eril'in yıldız gözü yaxşıdır ki, onun ultisini tez doldurur. Fırsatdan istifadə etdi. Buradaki savaş kutusunu açıq elə. Heç bir şey çıxmadı. Ücretsiz ne cevapsa onu da götürür. Ve onu deyim ki, ben burada 70 kademeye kadar geleceğim bonus kutuları biriktirmeye başlamadan bu Brawl Pass'ındaki bütün kutuları açacağım. Burada Doppler mücadeləsindən də mən videodan sonra oynadım və çox yaxşı gəlmişdim ki, uduzdum. 3 savaşı burada çift hesablaşmada udmuşdum. İndi biz maskot deyirlə savaş topuna girək. Bunlar kola tabirmadı, biraz geciktiler. Bak, sonra baksın çünkü Ed Prima'ya başlamasaydı geciktiler. Kola tabirlerdi, biz ona çatabilmezdik. Ha, bu da yaşıda birlikte. Soyğunun xaritəsi, Orlovun xaritəsi belədir. Biz soyğuna girək.
Və onu deyim ki, bundan sonraki video robotik qalına aid ola bilər. Deril var. Burada siz kasaya ziyan vurmalı. Burada Byron olmalı bir şey yaxşıdır ki Byron bizə can verə bilər amma onu da etmir. Mən buranın aksesuarı niyə baxdım, hiç sözüm də bilmərim. Qarşı tərəfin kasasını 44% qədər indirdim. Bizim kasa 61%-dir. Şəlin o kişi yaxın ona görə doğru ki, bizim kasaya ziyan vuracaqdı. Amma Leon ona imkan vermədi. Bundan sonraki video ola bilsin ki, kutu açılımı da ola bilər. Bu döyüş ola bilsin, o da bilməyək. Qarşı tərəf çox güclüdür. Byron biraz da mənə can versə hər şey güzel olacaqdır. Amma bunu etmir. 1% farklı. Yaxşı hasar verdi bizə. Biz bunu düzdük. İnternet də zəiflədi. Mütəyən səhif olmasa bu qəşə mən yaxşı hasar verə bilərdim. Mən hesablaşmaya yenidən girəcəyim. Burada bir jeki var. Məncə qarşı tərəfdə şədi qaldı. Təxminən tam kim oldu. Görəbimiz də bitdi və Brawl Pass tamam bitdi. Əziz tamaşaçılar, videomuz burada sona çatdı. Sağ olun, salamat qalın, görüşənə dək.